Bakıda üzərində qanunsuz olaraq odlu silah gəzdirən şəxslər saxlanılıb. Nardaran sakini isə 3 il əvvəl törətdiyi əməlin bəlasına düşüb. Tapdığı silahı torpağın altında gizlədən şəxs indi saxlanılıb. İzləyək. Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsinə Nardaran qəsəbəsində yaşayan Süleyman Süleymanov da odlu silah olması barədə əməliyyat məlumatı daxil olub. Həmin gün Süleyman Süleymanov qəsəbə ərazisində saxlanılaraq 42-ci polis bölməsinə gətirilib. Aparılan profilaktik söhbətlər zamanı o, odlu silaha sahib olduğunu etiraf edərək, həmin silahı qəsəbə ərazisində yerləşən Ümid Qayası deyilən yerdə basdırdığını bildirib. Bölmə əməkdaşları hal şahidlərinin iştirakı ilə qeyd olunan ünvana baxış keçiriblər. Orada olan tikilinin içərisində axtarış aparılıb və torpağın altında gizlədilən nömrəsi silinmiş, bir ədəd AK-74 markalı avtomat, bir ədəd ona məxsus sandıqça və 15 ədəd patron aşkar olunaraq götürülüb. Saxlanılan şəxs ifadəsində həmin silah sursatı 2015-ci ilin dekabrında qəsəbədəki ziyarətgahın yaxınlığından tapdığını və polisə təhvil verməyərək bastırdığını bildirib. Pinin altından keçən gün oldum, sabahın evində parçaya bükülmüş. Götürdüm, gördüm avtomat. Baxsız yoruz parçaya bükülmüş, nə var? Avtomatdır. Sonra nə var? Mağazinin güllələri də var idi. Nə qədər güllələri? Bilmiyorum. 14 deyil, 13-də, 15 qədərsin güllələri. Götürürüz, nə edəcəm? Götürdüm, qoxdum, əyət aparım. Polisə də ehtiyat edirəm məni. Bizdən bir az uyandı, bir çox öyv aldım. Apardım, onun içində hissettim, basadım, bastırdım. Bu bastıran günün bir gün ki, necə mənə yaxın gelmemiş. Tamam günü bastırmışsın, sən bir yerdə? Əxşəyim. Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə əvvəllər məhkum olunmuş Bakı şəhər sakini Natiq Ələkbərovun üzərində qanunsuz olaraq odlu silah gəzdirməsi barədə əməliyyat məlumatı daxil olub. Baş idarə əməkdaşlarının həyata keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxs saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman revolver tipli tapanca və həmin silaha məxsus 5 ədəd patron aşkar olunaraq götürülüb. Daha bir əməliyyat axtarış tədbiri nəticəsində Sumqayıt şəhər sakini Yalçın Takuzadə Binəqədi rayonu Sulutəpə qəsəbəsində saxlanılıb. Onun üzərinə baxış zamanı Makarov markalı tapanca və bir ədəd patron aşkar olunaraq götürülüb. Hər iki faktla bağlı Baş İdarənin İstintaq Şöbəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, zəruri istintaq hərəkətləri eləcə də əməliyyat axtarış tədbirləri davam etdirilir.